Aha. Yavaş yavaş bir-bir verin de tez tez ne oldu? Bu ne meşelikdədir böyle tək tənha? Sonra? 25 yaşına gedir, 35 yaşında. Sonra? Fatıma çıx atıyor. Ay kız, fikir ver. Sonra? Bu da gözəldir. Bu mənəm ki, bu da? Bu əsr çıx atıyor. Bu da gözəldir. Hansını bəyəndiniz, Zuhatir xanım? Çox cavanlıq vaxtına çox oxşuyur. Bu şəkil. Hansını bəyəndiniz? Sözün düzü, meşədəkilərdən başqa. Hamısını bəyəndim. Birini bəyənin, birini. Birini? Qoy, bu ne, gözəldir. Bu qəşəkdir. Cavanlıq oxşuyur. O vaxtlar 8 Mart atkritka deyirdik də. Onların üzərindəki bir şeyə bənziyirdi.